1992-1994-cü ildə 1-ci Qarabağ müharibəsi zamanı qəhrəmancasına şəhid olan 4800 igidimiz yuyulub kəfənlənməsi üçün Bərdə şəhər Cümə məscidinə gətirilib. Şəhidlərimizin kəfənlənməsi zamanı əyinlərindən çıxan qanlı paltarları Bərdə şəhidlər xiyabanının girişində sol tərəfdə bastırılıb. Bugün həmən ərazi vətən müharibəsində Bərdənin ilk şəhidi Turqut Zeynalovun atası Fikrət Zeynalov və Bərdə rayonunun axundu Hacı Ramazanın təşəbbüsü ilə tarixi abidəyə çevrilib. Bismillahirrahmanirrahim. Bu günləri Bərdə Şəhidlər Qəbirstanında 91-94-cü illərin şəhidlərin anım günü kimi qeyd elədik və bu günləri 4800 şəhidi Bərdə məscidində burada onu yuyaraq 4800 şəhidin qanlı köynəklərini, hərbi paltarlarını burada biz böyük bir yer qazaraq o dəfinləmişik. Şükür olsun Allaha ki, bu günləri bizim Qarabağ şəhid ailələrinin dəstəyi ilə birlikdə bu günləri burada bir anım günü, onu qeyd eləmək mərasimini keçiririk ki, bu günləri bu Qarabağ ən ağır illərdə, ən çətin illərdə heç kim yerə durmurdu. O vaxt bizim, əgər indiki kimi başçımız olsun, rəhbərimiz olsun, bəlkə biz o vaxt qələbə çalardıq. Amma o vaxtlar çox başı pozuq zamanıdır. Buna baxmayaraq bizim vətənpərvər oğlanlarımız silahıya sarılaraq, vətənin müdafiəsindən qalxaraq 4800 şəhidi biz burada məscidimizdə, Bərdə məscidində yuyularaq, burada olan paltar dəfn olunan məkandır. Bugün 4800 şəhidin adı, familiyası, hərbi hissiyası bizim məscidimizin tarixi arxivində də sənət kimi qalır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah 1-ci Qarabağ, 2-ci Qarabağ müharibəsi deyirik belə. Allah bütün şəhidlərimizin hamısına rəhmət eləsin. Allah Tala bunu yada salan, o 91-ci illərdə olan şəhidlərimizi andıqlarına görə hər birinizə öz minnətdarlığımızı bildirir, sizə təşəkkürümüzü bildiririk ki, bu günə belə bir unudulmur, şəhidlərimiz unudulmur. Hətta onların qanlı paltarlarını biz yada salaraq gələcək nəsillərə onu ötürə bilirik. Bu münasibətlə Bərdə Şəhidlər Xiyabanında şəhid ailələrinin iştirakı ilə mərasim təşkil olunub. Bugünkü günü biz bura hamımız bir yerdə yığışıb, bu şəhidlərimizin paltarlarının dəfn olunduğu yerdir. Bu qədər dəstəkləşdirmək istəmişik, yəni oranı bir ziyarətgaha çevirmək istəmişik. Sağ olsun, Allah razı olsun Ramazan müəllimdən, yəni axundumuzdan, Bərdənin axundundan ki, 4800 şəhidin adını, yəni onların siyahıya alıbdır, paltarlarını da 4800 nəfərimizin, şəhidlərimizin burada dəfn olunubdur. 7 metr özünün dediyinə görə quyuda bastırılıbdır, yəni dəfn olunubdur. Mənim elə gəlir ki, onların paltarlarının üstündə hər birisinin üstü qanlı olubdur. Onların qanı var bu torpaqda, qanı var o paltarların üstündə. Ona görə də bura bir müqəddəsdir, şəhidlərimizin özü müqəddəs olduğu kimi. Onların əynindən çıxıb bastırılmış paltarlar da müqəddəsdir. Buranın bir ziyarətgahı çevirməkdə məqsədimiz odur ki, yəni şəhidlərimizin 92 şəhidləri, 2000 fərqi yoxdur, şəhid 20-si yanvar şəhidlərimiz. Onlar hamısı müqəddəs bir ruh iş uğrunda şəhid olubdular. Yəni onu hər kəs bilsin, hər kəs başa düşsün, itməsin izləri. Ona görə də əlimizdən gələni biz bir növrəsini qoymuşuq. İnşallah gələcəkdə də burada o 4800-ün adını əbədiləşdirmək, buranı bir gözəl ziyarətgahı çevirməkdən ötəri əlimizdən gələni etmək istədik. Bu təşəbbüsü də birinci, biz biləndə Bərdənin birinci şəhidi, Turqutun atası, anası. Yəni biz bilmişik, biz istəmişik ki, bunu əbədiləşdirək. Allah hər birisindən razı olsun ki, belə bir təşəbbüsdə olunub. Axırında da Allah can sağlığı versin ki, bu 4800 nəfərin adını qoruyub, saxlayıbdır. Yəni onların paltarları da dəfn olunduğu yeri bizə bildirdi. Təşəkkür edirik hər birinizə. Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə 44 günlük vətən müharibəsində şanlı Azərbaycan ordusunun əsgər və zabitlərinin göstərdiyi qəhrəmanlıqlardan danışıblar. Bildiriblər ki, 2020-ci il Azərbaycan xalqının tarixində vətən müharibəsinin qələbə ilə başa çatması ilə yadda qalıb. Ermənilərin 30 ilə yaxın işğal altında saxladıqları torpaqlarımız şəhidlərimizin qanı bahasına azad edilib. Uzun illər mif olaraq təqdim edilən erməni sədləri elə ilk gündə ordumuz tərəfindən yarılıb, ordumuz bütün cəhbi boyu irəliyərək düşməni Azərbaycan əsgərinin qarşısında diz çökdürüb. Cənab Ali Başkomandanın güclü dəmir yumruğu və qəhrəman oğullarımızın şücaəti sayəsində döyüş meydanında tədbiq olunan müharibə planı və əməliyyatlar qələbə ilə başa çatıb və bütün dünyanı heyrətə gətirib. 44 gün ərzində düşmən ordusu darmadağın edilib, döyüş maşınlarına milyardlarla qiyməti olan saysız hesabsız hərbi sursatı ataraq qaçıb.
Güclü Azərbaycan ordusunun karşısında aciz kalan düşmən yekunda çaresiz kaldığından kapitulyasiya aktını imzalamağa məcbur olub. Habelə natiklər vurğulayıblar ki, Prezident İlham Əliyevin vahid komandanlığı ətrafında sıx birləşən xalqımız, qüdrətli və rəşadətli ordumuzun qəhrəmanlığı, igidlərimizin qanı və canı hesabına qələbə qazanıb. Şəhid və qazilərimizin qanı və canı bahasına şanlı qələbə tarixi yazılıb. Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi altında bu qələbə bütün dünyaya Azərbaycan xalqının, döyüş əzmini, milli ordumuzun qəhrəmanlığını göstərib. Bütün dünya Azərbaycanın müharibədə nümayiş etdirdiyi döyüş əzminə heyran qalıb. Bütün bunları qeyd edən çıxışçılar Azərbaycan xalqına və Türk dünyasına qələbə sevincini yaşadan Ali Baş Komandan Cənab İlham Əliyev başda olmaqla qəhrəman milli ordumuzla fəxr etdiklərini və gurur hissi keçirdiklərini bildiriblər. Mən 1-ci Qarabağ müharibəsində iştirak edən Qarayev Əlisəvin bacısıyam. 2-ci Qarabağ müharibəsində iştirak edən Xıdro Vərəsunun anasıyam. Bu işi təşkil edənlərə təşəkkür edirəm. Bu 1-ci Qarabağ müharibəsində iştirak edənlərin paltarını belə bir məsiyyət çatdıranın hər birisini təşəkkür edirəm ki, bunu yad elədilər. Hər birimiz bunları 1-ci, 2-ci Qarabağ müharibəsi olduğuna görə də unutmamaq üçün hər bir belə bir təşəkkür, ondan sonra belə bir iş görsünlər ki, unutulmasın evlatlarımız. O vaxtda qardaşlarımız, bu vaxtda da evlatlarımız. Hər birisinə təşəkkür edirəm. Allah bütün şəhidlərimizin yerləri cənnət olsun. Tüm qazilərimizin canı sağ eləsin.